Halkımızı, dünyada yaşayan bütün Azerbaycanlarımızı bugün təbrik edirəm. Çünkü mənim, sənin, sizlerin, bizlerin dünyanın bir nömrəli prezidenti, prezidentlerin prezidenti, dünyanın rəhbərliyinə qadir olan bir büyük şəxsiyyət, ulu öndərimizin şah əsəri olan İlham Heydaroğlu Əliyevin bugün doğum günüdür. Əziz prezidentimi ürəkdən təbrik edirəm. Əziz prezidentimə deyirəm ki, Allah sizi saxlasın bizim üçün, ailəniz üçün, evladlarınız üçün, bizim xalqımızın sizin kimi prezidentə çox böyük hürməti və ehtiyacı var. Mən, Yusif, bilirsən, bugün çox möhtəşəm gündür, bilirsən ki, mən bugünlə, bugün də dünyaya gələn Heydər oğlu İlham müəllimin bugününə çox böyük hörmətim, çox böyük sevgim, istəyim. Şöhrətli bir insanın bugün bizim ölkədə olmağı və ölkəmizi tənzimləməyi bacaran, hər bir kəsin başını qaldıranları yerində oturtmağı bacaran, sülh, məram bu ölkədə yaradan, xalqımız üçün ən gözəl yaşayış şəraitini yaradan bir böyük şəxsiyyətdir. Ulu öndərimizin şah əsəri olan prezidentimiz İlham Heydaroğlu Əliyev. Bir dəfə bir dövlət tədbirlərinin birində Mehriban xanım bizim birinci ledimiz, dünyanın ən gözəl birinci xanımı, dünyada heç belə birinci xanım heç kəsin yanında yoxdur, bizim xanım nümayəndədir. Həmişə bizim qadınlara bir nümunədir. Onun harcı görünüşü, onun siyasəti, onun savadı, onun intellekti, onun dilləri sərbəst dildə, harcı dilləri bilmək, ümumiyyətlə ailənin kökün çox füxtələşmiş savadları var onların, çox savadlıdırlar hər bir kəs. Misal üçün, Mehriban xanım mənə dedi ki, İlhamə, elə belə necə deyib deyəcəm, знаете, İlhamı очень нравится эта песня. Bax, belə mənə dedi, unuta bilməzsən. İmu очень нравится эта песня. Если можно спать. Dedim, bu nə demək, biz elə bu mahnını ərsəyə gətirəndə də elə bizim cənab prezidentimizi nəzərləmişdik, nəzərə gətirmişdik nəzərimizi. Bəli, bu onun vizit kartıdır. Yəni, mənim repertuarımda bu vizit kartdır. Bu mahnını oxudum, əsəri oxudum. Deməli, cənab prezidentimə mən burada can sağlığı, uzun ömür, əmin amanlığı, xalqın dəstəyi hər zaman onun yanında olsun. Çünki o xalqımızı çox rahat yaşadır. Və Mehriban xanım da onun silahdaşıdır. Mehriban xanım onun sirdaşıdır. Mehriban xanım heç də bizim prezidentdən geri qalmır. O, bütün cənab prezidentimizin gördüyü işlərin əlləyə bilər ikisinə. Mən bir dəfə bilirsən nə dedim cənab prezidentə? Dedim, yenə bir dövlət tədbirlərinin birində görüşdüm mənim belə. Dedim ki, cənab prezident, çox mehriban söhbət elədi mənə İlham əlim. Dedim, mən sizə bir şeydim, inciməlsiz, deyir, xətri nə istəyir? Dedim, yox, siz mənim prezidentim deyirsiniz, siz mənim qardaşımsınız, siz mənim əzizimsiniz. Dedi, düz deyirsiniz, siz bizim ailənin üzvüsünüz. Yəni, mən onu bir doğma kimi istəyirəm. Elə bilirəm, mənim anamın bətnindən çıxıb. Mən elə bilirəm ki, Allah-u Teala onu yaradıb bizim xoşlarımız.